Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosyal media fenomeni olan Taha Duymaz ailəsiyle birgə yaşadığı Hatayın Yayladağ rayonunda zəlzələnin dağıntıları altında qalıb. Qafqaz Info haber verir ki, bundan sonra onun bir il əvvəl verdiği müsahibə yenidən sosyal mediada gündəmə gəlib. Evimiz çox köhnə idi, su keçirirdi. Mən dağılmasını istəmirdim. O evdə çox xoşbəxt idim. Sosyal mediada səsimi eşitdilər. O evin yerində yeni ev tikildi. Əslində bu mənim üçün əhmiyyətli deyildi. Mənim məqsədim uşaqlıqdan indiyə kimi aləmin xoşbəxt olmasıdır. Çox şükür bunu bacardım. Taha müsahibəsi zamanı deyib. Qeyd edək ki, Instagramda 1 milyon izləyicisi olan Taha yemək pişirmə videoları ilə məşhurlaşıb.